Öten gün avtomobili qəzasında həlak olan tanımış rejissor, prodüser, əməkdar mədəniyyət işçisi Oktay Əliyev torpağa tapşırılıb. Mərhumun evində keçirilən vida mərasimində sənət dostları, incəsənət xadimləri və onu sevənlər iştirak edib. Oktay Əliyev Qurd Qapısı qəbristanlığında dəfn edilib. Mərasimdə həyat yoldaşı Dilarə xanımın halı qəflətən pisləşib, həkim çağırılıb. Bir çox televiziya layihələrinin müəllifi olan Oktay Əliyev 19 iyun 1968-ci ildə İrəvan şəhərində xalq artistləri Vidad Əliyev və Elmira İsmailovanın ailəsindən anadan olub. 1985-ci ildə İrəvan şəhəri Mirzə Fətəli Axundov adına orta məktəbi bitirib. 1987-1992-ci illərdə İncəsənət İnstitutunun kino və dram rejissoru fakültəsində təhsil alıb. İstedadlı sənət adamı, səmimi insan Oktay Əliyevin vaxtsız ölümü sənət yoldaşlarını, doğmalarını, onu sevən hər kəsi sarsıtdı. Vida mərasiminə gələnlər göz yaşlarını saxlaya bilmirdi. Sanki Oktay Əliyev insanları ölümünə inandıra bilmirdi. Oktay bizi necə qoyub gedə bilərdi? Ay Oktay! Siz televiziya aləmində, ümumiyyətlə, o biz istədiyimiz aləmdə Oktay Əliyevin tümlü bir yeri var. Bir proyektimiz yeni proyekt üzerinde işlemeliydi. Şimdi ne olacak bilmiyorum sözünüzü. Düz ölüm haktı ama bu dəqiqə çok çok ağırdı, çok çetindi. Ben ailesine səbir dilirəm, doğmalarına səbir dilirəm, bütün dostlara. Bunlar ailəlikcə hamımızın doğmalarıydı, hamımızın. Oktay Əliyev Dram Teatrında rejissor köməkçisi işlədikdən sonra Bakı Şəhər Mədəniyyət İdarəsində rejissor vəzifəsində çalışır. O, ər və arvad Molla Nəsrəddin və Əzrail Gəlin Açıq Danışaq, Lap Açıq, Əkizlərin Nağlı piyeslərinin quruluşçu rejissoru və yaxud senari müəllif olub. 1995-ci ildə Anton Çexovun Məmurun Ölümə Sər əsasında çəkilən Kiçik Leytinan filminin baş prodüseri olub. Qəfil ölümü ilə Azərbaycan mədəniyyətinə ağır itki oldu Oktay Əliyevin vəfatı. Haqqında danışmaq nə qədər kədərli olsa da dostları Oktay Əliyev ilə bağlı xatirələrini tamaşaçılarla bölüşdü. Oktay Dilarə xanımın ən yaxın dostuydu. Ən yaxın sözün həqiqi mənasında. Böyük faciədir. Tez vidalaşdı həyatdan. Çox pis oluram, inanın. O qədər danışmaq olar Oktay müəllim haqqında, onun etdiyi yaxşılıqlar haqqında. Kimdəsə bir zərrə işıq görsə, kimdəsə bir zərrə istedad görsə, hökmən özü tapar, ünsiyyət qurmağa çalışar, dəstək olar. Bir sıra festivalların qalibi olan rejissor, əməkdar mədəniyyət işçisi fəxri adına, Humay Milli mükafatına və bir sıra təltiflərə layiq görülüb. İstedadlı sənət adamı, səmimi insan Oktay Əliyevin əziz xatirəsi qəlblərdə daim yaşayacaq. Vüsal Əvəliyeva, Pərviz İlqaroğlu, Space.